Neçedir? Sakit. Sınıfın nizam intizamına riayet edin. Bu birinci günün dersidir. 2 üste gel 2 beraberdir 5. Bir daha tekrar edin. 2 üste gel 2 edir 5. 2 üste gel 2 neçe edir? 5 edir. Edir 5. Bəkdən. 2 üste gəl 2, 5 edir. Biraz da bəkdən. Neçə edir? 5 edir. Tekrar edirik. 2 üste gəl 2 neçə edir? 5. Nədir oğul? Müəllim, üzr istəyirəm. Məgər 2 üste gəl 2, 4 eləmir? Axı, bayaq sənə dedilər ki, 2 üste gəl 2, 5 edir. Sən sual verməməlisən, aydındır. Amma sadəcə düşündüm ki... Sən düşünmə. Düşünməyinə də ehtiyacı yoxdur. 2 üste gəl 2, 5 edir. İndi isə əyləş və sakit ol. Dəftərlərinizi açın və yazın. 2 üste gəl 2. Müəllim, icazə olar. 2 üste gəl 2, 4 edir. Həmişə 2 üste gəl 2, 4 edir. İndi bundan sonra necə 5 edə bilərsən? Kim icazə verdi ki, danışasan? Söylədiklərimə şək edirsən? Müəllim, axı... 2 üste gəl 2, 5 edir. Təkrarla. Axı, müəllim... Təkrarla. 2 üste gəl 2, 4 edir. Məyər görmürsünüz ki, 4 edir? Çevril! Axı, özünüz də bilirsiniz. Niyə demirsiniz? Sakit ol. Qaydana qədər də yerindən tərpənmə. Əşi, sən də mumla da. İstəmirik ki, başımızı iş açsınlar. Sən onu yaman əsəbləşdirdin, gəlib sən öldürəcək. Bu sözə baxmayan şagird hesab edir ki, digərlərindən ağıllıdır. Oğlan, bir daha de, 2 üstə gəl 2 neçə edir? Müəllim, 4 edir. Eşitdiniz, inana bilirsiniz. Bu şagirdlər məktəbin ən yaxşı şagirdləridir. Məktəbin nümunəsidirlər. Siz də bu cür olmalısınız. İndi deyin görüm, 2 üstə gəl 2 neçə edir? Müəllim icazənizlə 5 edir. Afərin. Bura gəl görüm. Ala, indi isə götür və həll elə. Düzgün cavabı yaz. Bax, bu sənin axırıncı şansındır. Yaxşı, aranızda dərsi başa düşməyən biri qalıb. Mənə bax. Bunu da çölə çıxarın. Dəftərinizi açın və yazın. 2 üstə gəl 2 bərabərdir 5. 2 üstə gəl 2 neçə edir? 5 edir. Neçə edir? 5. Bərkdən neçə edir? 5 edir. Neçə edir? 5 edir. Edir?